Salam, hər vaxtınız xeyir. Dostlar, Millaz'da belə bir xəbər qarşıma çıxdı. İstədim bunu sizlərlə bölüşüm. Alverslərə və maşın almaq istəyənlərə şad xəbər. Artıq Azərbaycanda da mümkün oldu. Söhbət nədən gedir? Burada qeyd olunub ki, Millaz xəbər verir ki, artıq Azərbaycanda da avtomobillərin qəza tarixçəsinə baxmaq mümkün olacaq. Bu xidmətdən SMS radar tətbiqi vasitəsilə yararlanmaq mümkün olacaq. SMS radar tətbiqini yükləyirsiniz, qeydiyyatdan keçirsiniz və 3 manat qarşılığında maşının VIN kodunu yazaraq həmin maşının qəza tarixçəsini görmək mümkün olacaq. Tətbiqi yükləmişəm. Daxil olaq. Operator bölməsində hansı nömrəni işlədirsinizsə, ona uyğun operatoru seçirsiniz. Məsələn, mən Azərsel istifadə edirəm. Prefix bölməsində isə prefixi seçirsiniz və mobil nömrənizin 7 rəqəmini yazaraq davam edirsiniz. Daha sonra nömrəyə gələn kodu daxil edərək təsdiq edirsiniz. Çıxada belə bir bildiriş çıxır. Anladığım qədərilə deyəsən, abunə haqqı da 1 manat təşkil edir. Hələ ki, daha sonra klik edirəm, davam edirəm. Yəqin ki, abunə olduqda 1 manat da abunə haqqı avtomatik olaraq kartdan silinəcək. Ona görə bu bölməni hələ ki, imtina edirəm, daha sonra. Və qarşımıza belə bir bölmələr çıxır. Və aşağıda qəza tarixçəsi yazılmış bir bölməni görürük. Yuxarısında da yeni yazılıb. Qəza tarixçəsi sözün üzərinə klik edərək bölməyə daxil oluruq və burada nəqliyyat vasitəsinin VIN kodunu yazaraq yoxlan düyməsini sıxırıq. Və buna görə bizdən 3 manat tələb olunur. Hər VIN koda ayrıca 3 manat çıxılır. Hal-hazırda gördüyünüz kimi balansda 0 AZN mövcuddur. Balansı artırmaq üçün isə balans artır bölməsinə klik edərək iki variantla balansımızı artıra bilərik. Birinci bölmədə milyon ilə ödəniş edərək artıra bilərik. Daxil oluruq. Milyon aparatlarında gördüyünüz kimi ilk öncə ödəmə kartları bölməsini tapırıq. Daxil oluruq. Daha sonra SMS radar bölməsini tapırıq. Ona da daxil olduqdan sonra mobil nömrəni daxil edərək irəli düymə sıxılır. Daha sonra vəsaiti daxil edərək balansı artırırsınız. İkinci metod ilə balansı artırmaq üçün bank kartı ilə ödəniş etmək lazımdır. Onlayn şəkildə balansınızı artıra bilərsiniz. Bu zaman daxil olursunuz, boş xanaya artırmaq istədiyiniz vəsaiti daxil edirsiniz. Məsələn, 10 manat. Davam edin. Əlavə olaraq belə bir bildiriş çıxır ki, buradakı balans artırmaq cərimə ödənişi üçün deyil. İstəsəniz bir də bu bildirişi görməmək üçün bir daha göstərmə klik edərək davam edə bilərsiniz. Davam edirik. Bank kartı məlumatları tələb olunur. Bu bölmələri də doldurduqdan sonra, yəni kartın anahtar rəqəmini, ayı, drop, il, kartın arxasındakı CVV və yaxud da CVC kodlarını daxil edirsiniz. Ödəniş edərək kartdakı vəsait balansa köçür. Və daha sonra geri qayıdaraq almaq istədiyimiz nəqliyyat vasitəsinin VIN kodunu daxil edərək yoxlan düyməsini sıxmaqla balansımızdan 3 AZN silinir və həmən avtomobilin qəza tarixçəsini bilmiş oluruq. Təkrar qeyd edim ki, balansdakı vəsait yalnız burada da qeyd olunduğu kimi qəza tarixçəsi üçün nəzərdə tutulmuşdur və yaxud balans yalnız aylıq abunə haqqı və ona bağlı ödənişlər üçün nəzərdə tutulub. Dərmələrin ödənilməsi yalnız plastik kartlarla mümkündür. Əlavə olaraq iki məlumatı da nəzərinizə çatdırım. Qeyd olunmuşdur ki, 3 manatı avtomobilin Azərbaycanda baş verən qəzalarına dair tarixçəni öyrənmək olur. Bir də sığortanın çağırılmadığı qəzalar sistemdə görülmür. Yəqin ki, bir çoxlarınız üçün maraqlı məlumat olmuşdur. Videonu bəyənərək paylaşın, tanışlarınızla məlumatlı olsun. İzlədiyiniz üçün təşəkkür edirəm, sağ olun.